Boşanlı Tural, Kung Fu Federasiyasının İctimai Əlaqələr üzrə Vitse Prezidenti. Tural bəy, Kung Fu Federasiyası olaraq əsas məqsədiniz və qarşıdakı planlarınız nədən ibarət? Kung Fu Federasiyası olaraq əsas məqsədimiz gənclərimizi, yeniyetmələrimizi idmanla maraq oyatmaqdır. Xarici ölkələrdə, beynəlxalq turnirlərdə iştirak etmək, dünya çempionatında iştirak etmək, Azərbaycanımızın bayrağını qaldırmaq, himnimizi səsləndirmək. Məqsədimiz budur. Federasiyanın tərkibində neçə idmançı və neçə müəllim hal-hazırda fəaliyyət göstərir? Federasiyanın tərkibində hal-hazırda 1000-ə yaxın idmançı var və müəllimlər də, yəni gənclərlə məşğul olan müəllimlər başqadır, yeniyetmələrlə, peşəkarlarla fərqli müəllimlər məşğul olur. Müəllimlərin maaşları vaxtı-vaxtında verilirmi və onların miqdarı təbii ki, deməzsiniz nə qədər maaş alır, amma bu iki reallığına baxın, normal maaşla təmin olunurmu? Əlbəttə ki, təmin olunur. Təmin olunmasalar, yəni o heç kim gəlib fəaliyyət göstərməz. Çünki idman formaları ilə necə idmançılar? İdman formaları ilə, məsəl üçün, bu yaxınlarda 25-27 may tarixində Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi Kung Fu Federasiyası birgə Respublika çempionatı təşkil etdi. Həmin o çempionatda bütün idmançılar geyimlərlə federasiya tərəfindən təmin olunmuşdur. Bəs regionlarda bu idman növündə maraq nə dərəcədir və konkret olaraq hansı, məsələn, rayonun adını çəkə bilərsiniz ki, Kung Fu burada daha çox inkişaf edib digər rayonlara baxırlar? Məsəl üçün, Respublika çempionatında deməli, kadetlər, yeniyetmələr, gənclər və böyüklər arasında çempionat keçirildi. Həmin çempionatda gənclər üzrə kubokun sahibi Cəllabat klubu oldu. Digər rayonlardan da qatılmışlar. İndi təbii ki, onlar kubok qazanmadı, amma yəni maraq var idmana. Qarşıdakı illərdə necə düşünürsünüz? Bu idman növü inkişaf edə biləcəkmi Azərbaycanda? Çünki digər idman növlərinə baxanda Kung Fu bir qədər geridə qalıb indiki dövrə qədər. Mən demək istərdim ki, Kung Fu İdman Federasiyası Azərbaycanda 1993-cü ildən fəaliyyət göstərir. Bugündən sonra da fəaliyyətimiz davam edəcək, böyük planlarımız var. Yəni, bizim məqsədimiz Kung Fu idman növünü futbol, güləş, kickboksun səviyyəsinə gətirib çatdırmaqdır. Digər idman növlərində, belə deyək, idman məşq eləmək, klublara getmək ödənişli əsaslardan olur. Məsələn, Kung Fu-da elə bir yeniyetmələr ola bilər ki, bu idman növü ilə məşğul olsun, amma maddi imkanı olmadığına görə qatıla bilmir. Yəni, siz bir klub federasiya rəsmisi olaraq onlara necə bir köməkliyinizi göstərə bilərsiniz? Ümumiyyətlə, bizdə həqiqətən də, indi özünüzə maraqlansanız görərsiniz ki, bizdə yəni, əsas odur ki, gənclər, yeniyetmələr idmanla maraqlansınlar. Yəni, pul ödəniş ikinci dərəcəli bir şeydir. Yəni, o haqda da ümumiyyətlə, mən o dərəcədə də dəqiq məlumat verə bilmərəm sizə, amma əminlik... İmkan olmayanlara köməkliyə edirsiniz. 100% köməkliyirik. Yəni, əminliklə deyə bilərəm ki, şəhid övladlarıdır, Qarabağ müharibəsi əllərinin övladları tam olaraq ödənişsizdir. Bu qədər.